Liseylərə hazırlıq, həftəlik tədris sistemi layihəsi, 5-ci sinif şagirdlərinin TDV Bakı Türk Liseyinə hazırlığını dəstəkləmək məqsədi daşıyır. Layihə şagirdlərin Azərbaycan tarixi fənni üzrə biliklərini artırmaq və onları testlər vasitəsilə imtihanlara hazırlaşdırmağa yönəlib. WhatsApp platformasında həyata keçiriləcək tədris proqramı 3 əsas hissədən ibarətdir. Hər həftə mövzu izahı videoları, sual-cavab sesiyaları və test sualları təqdim ediləcək. Bazar ertəsi və cümə günləri mövzu izahı videoları, şənbə günü sual-cavab videosu, bazar günü isə 25 sualdan ibarət testlər göndəriləcək. Layihə şagirdlərin dərsləri daha yaxşı mənimsəməsi və öz tempində öyrənməsi üçün interaktiv və effektiv metodlarla təmin olunacaq.